İşte qəza siqnalı verib və idarəetmə sistemində nasazlıq olduğunu bildirib. Daha sonra saat 8:49-da pilotlar Aktauda təcili eniş tələb ediblər və təyyarəni birbaşa rejimdə idarə etməyə çalışıblar. Lakin saat 10:28-də təyyarə yerə çırpılıb. Təyyarənin qəza görüntülərində yerə çırpılma zamanı eniş şasilərinin işə salındığı görünür. Təyyarə dik bucaq altında yerə çırpılıb. İlk olaraq sağ qanadı yerə dəyib, sonra çevrilib və partlayış baş verib. Təyyarə iki böyük hissəyə bölünüb. Tezliklə ərazidə yanğın başlayıb. Biz çoxdan köçmüşük əslində. Onda mən uşağı idim. Aleksandr, vəziyyət necədir? Kapitan, hər şey yolundadır. Elə ailəmi görməyə gəlmişdim Bakıya. Bəli, 2 dəfə səs gəldi. Nəzif sıfıra düşür. Bu yaxşı deyil. İdarə etmə ağırlaşıb. Trim cavab vermir. Hökümə xanım, nə baş verir? Cavab gözləyirəm. Arxa hissədə zədə ola bilər. Stabilizator reaksiya vermir. ATC-yə də fövqəladə vəziyyətdir. Fövqəladə vəziyyət elan edirik. İdarə etmə itirilir. Texniki nasazlıq var. Разрешение на посадку не даю, связь завершена. Təyyarənin Grozny'yə enməsinə icazə vermədilər. Mahaçqalaya yönləndirdilər. Çek bir adam. Mahaçqala da icazə vermədi. Yaxşı. Avtopilot yoxdur. Sürəti itirsək, saxlamayacaq. Hündürlük azalır, təyyarə titrəyir.